Saçlı mafya. Ba? Saçlı mafya. İkinci şeye bakıyorum. Saçlı mafya. Saçlı mafya. Saçlı mafya. Saçlı mafya. Kaşın yana. Bugün deməli Ülvi Həsənli üçün ev dustaqlığı ilə bağlı müraciət etmişik. Artıq 7 ay yaxınlıq həbsdədir və Ülvin özü ilə də bağlı xüsusi bir istintaq hərəkəti keçirilir. Həm də bilirsiniz, bir yaşlı qızı var, ailəsi var, ailəsinə sıx ailə bağları var. Və biz də məhkəməyə müraciət etdik ki, ev dustaqlığı ilə bağlı qəti imkan tədbiri seçilsin və istintaq da çağıranda, məhkəmə də çağıranda məhkəmədən yayınası deyil, məhkəməyə gələcək. Əgər gəlmərsə, yayınarsa o zaman barəsində başqa qəti imkan tədbiri seçilsin. Çox təəssüf ki, məhkəmə bizim bu vəsatətimizi təmin eləmədi. Artıq, səhv etməmsə, üçüncü vəsatətimizdir veririk. Amma məhkəmə yenə təmin eləmir. Sevinc Vaqif qızını da gördüm, amma onun vəkili mən deyiləm. Onlar da ev dustaqlığına bağlı müraciət eləmişdilər və heç biri təmin edilmədi. İmran Əliyevin də bugün ev dustaqlığına baxılırdı. Mən də sənədlərimi təqdim etdim və onun vəkili kimi onu təmsil etmək üçün. Onun üçün də ev dustaqlığına bağlı müraciət etmişdi. Çünki İmranın da yaşadığı yer bəllidir. Bilirsiniz, evində də axtarış aparılır. İndiyə qədər heç vaxt heç bir cinayət əməlində ittiham olunmur. Birinci dəfə idi o tutulmuşdu. Ona görə biz müraciət etmişdik ki, onun barəsində ev dustaqlığı qəti imkan tədbiri seçilsin. Eyni ilə də əgər yayınarsa növbəti, məsəl üçün, həbs seçilə bilər. Amma çox təəssüf ki, məhkəmə bunu təmin eləmədi. Saxlanma şəraitlə bağlı danışmadıq, amma onun o da ev dustaqlığına buraxılmaq istəyir. Çünki siz bilirsiniz, Bakı İstintaq Tədqiqatxanasında o ailəsi ilə canlı görüş edə bilmir. Uşaq da bir yaşında uşaqdır və biraz çox körpədir. Çox darıxır və mən hər dəfə uşağın böyüməsi, gəzməyi, danışmağı barədə ona məlumat verirəm, amma o onun böyüməsini görmək istəyir. Elə o da bildirdi ki, yəni başqa qəti imkan tədbiri seçilsin və ümumiyyətlə bildirdi ki, onun barəsində bu cinayət işi də əsassızdır. Yəni, o heç bir cinayət törətməyir. Sadəcə, cinayət istəyir. Keçən həftə bilirəm ki, görüşmüşdülər. Ombudsman aparatı görüşür. Belə amma xüsusi bir məlumatım yoxdur ki. Məsələn, biz müraciət etmişdik ki, uşaqla görüşür. Görək, yəni canlı görə bilsin. Uşaq, xasıq, uşaq görür.